Batı Göz Klinikası'nın hekimi oftalmolog cerrah Gülşen Dikmen'in baş sponsorluğu, Femina Xəzləri Galeriyası'nın ve Nur Mobilya'nın xüsusi sponsorluğu, Japon Oil Mühərrik Yağlarının sponsorluğu ile A'dan Z'ye devam eder. Yaman sen okuyanda Ferda burada rəqs eləyir. Nə qədər də elmədini çağır, elmədini gəmir. Niyə gəlmirsən qardaş? Nə paxıllıqda? Elə bir oynamağım yoxdur, rəqs eləmə qabiliyyətim. Bax, oxumağın yox. Ha, oynamağı yox. Aksiyon dapı yox. Sən nə yəsən evdirsən? Yəni, niyə varsan da? Tez sözə işitdim suallardan biridir. Bilmirəm də, yəni belə alınıbdır. Elə qalanda, nə bilim, o qədər mənim ki, badaq var. Zeynəb Həsənlə, var mı yeni mahnın? İnşallah yeni iki dənə mahnım var. Duet de yoksa tek? Duetler yok, əlavə var. Kimle duet oxuyacaksın yine? Talib Taliyə ilə oxuyuram ve bir de başka bir bəy ilə deyəsən nəhayət neçə ildən sonra ifa eləyəcəm, o da la bilmirəm. Ben bir tane qəşəng mahnı yazacağım, onu Zeynəb xanımla duet oxuyacağım. Xahiş eləyəcəm. Rastsan mı?
Elbette niye oxumuram ki? Bak, Talib söylese ki olmaz Ferda Hanım. Talib hiç vaxt öyle ifade hiç vaxt işletmir. Çünkü əksinə... Zeynep özü yoluna koyacak. Yok, əksinə Talib sənət dostumdur. O, harda deyir ki, eğer Zeynep sənə yaxşı bir işıqcı varsa, olursa, niyə də olmasın ki? Heç vaxt heç kimin önünü kəsmək olmaz və Talib da elə bir şəxsiyyət deyil. Bir sual da verim. Səhətin necədir Zeynep? Hamına rahat oldu sənə görə? Səhətim şükür Allah'a yaxşıdır. Mən, hə, çox şükür Allah'a. Hamı sağ olsun, sağlam olsun. Elbette, hamı çok sağ olsun. Çünkü bazen bu sağ can sözü şablon kimi gelir hamıya. Ama doğrudan çok önemli. Ama bir şey değil. Müalice döneminde olanda böyle baktım ki, ev var, maşın var. Ama canım sağ dövse ne inirəm onu? Ona göre birinci herkese sağlam can arz edirəm. Sağlam ruh. Ve şükür Allah ki, sıhhatim çok yaxşıdır. Ve gördüğünüz gibi, xesteye oxşamıram. Xestelik de yoktu. Yok, elbette ki. Çünkü her şeye galip gelmek için güclü olmak lazım. Ve ben de çok güçlü bir kadınım. Pozitivlik. Hə, çok... Evvel belki pozitiv insan değildim. Ama ikinci hayatımı artık Allah mənə o şansı verenden sonra ben hayata tamam başka cür baxıram. Ancak deyip gülürüm. En güzel odur ki, tek olum ama gülüm. Bence de xoşbəxtsən. Çok xoşbəxtim. Bəli. Növbəti bir qonağımız var. Leyla Talibzadə gəlir, buyursun, xoş gəlib. Sattı, gitsin artık iş çırağı söndü.
hamınızı salamlayıram. Çok sağ olun. Çok keşke oynayan ritmik. Salam, şirin. Gördüm, şad oldum. Moskova'dan gelmişsiniz. Neçə illərdir oradayam. Demək olar ki, bir 5 il olar. 5 il. Bəli, Moskova'dayam. Ama Bakıda olurum. Bəli, mən Bakıda yaşayırdım. Toylarım olanda oraya gedirdim. Sonra dayalı oldu ki, orada qalası oldu. Ferda yoxsa Elmətdi? Bütün sənət dostlarımın hamısını çox istəyirəm. Sağ ol. Hamısı mənim üçün dəyərlidir yəni. Təşəkkür olsun. Siz də mənim üçün eyni. Kimi bəyənirsiniz ən çox? Mən ən çox Röyanı dinləyirəm. Gəlin sizdən bir dənə deyib alaq.
kadınım, ben o kadınım. Ben o Leyla'yım. Ve sponsoru Batı Göz Klinikası'nda çalışan cerrah oftalmolog Gülşen Dikmen'de. Çep gözlüğe son demeyin, tek ünvanı Gülşen Dikmen. Diğer hekimler çep gözlüğü ameliyatını 4-5 defa ettiği halda Gülşen Dikmen bu ameliyatı yalnız bir defa etmeyle çep gözlüğe son deyir. Çep gözlüğü problemi olan övladların valideynleri. Gözləməyin ki, uşaqlarınız böyüsün, sonra aparaq həkimə. Vaxtında və zamanında həkimə müraciət etsəniz, tez gözlərinin düzəlməsinə vasitəç olarsınız. Dünyaya eynəksiz baxmaq istəyən insanlar, mirvari suyu olan insanlar, gözündə kiçik də olsa problem olan insanlar, hər biriniz cərrah oftalmoloq Gülşən Dikmənə müraciət edin. Tora bize müracaat ettiği zaman başka merkezde tam 8 defa ameliyat olmuştu. Bu 8 ameliyat sol gözünde icra olmuştu harici çapı sebebiyle. Çok büyük dereceli harici çaplık var idi. Ameliyat zamanı aşkarladık ki, dahili ezele sol gözde tamamen itirilmiştir, yoktur. Bu sebepten de hareket metodiyeti var. Bayır ezeleye geriletmekle yanaşı, dahili ezelenin funksiyasını üzerine götürmek için üst ve aşağı düz ezeleden daxili əzələnin yerinə köçürmə əməliyyatı elədim. Və bu köçürmə əməliyyatından sonra 6 ay ərzində həmin əzələnin funksiyasını öz üzərinə götürərək gözün hərəkətini bu əzələlər bərpa edəcək. Rahat, keyfiyyətli, gözəl mebellərin ünvanı Nur Mobilyada. Qızlarını köçürdən analar. Cehizi yalnız cehiz kampaniyası olan Nur Mobilyadan əldə edin. Nur Mobilya, səndən yox da. Verilişimizin sponsoru Japon oyun nömrə bir mühərrik yağlarıdır. Nəinki paytaxtda, bütün bölgələrimizdə Japon oyun yağlarından əldə edə bilərsiniz. Hansı avtomobili istifadə etməyinizə baxmayaraq, siz Japon oyun yağlarından istifadə edin. Çünki həm cibinizə, həm maşınınıza ən sərf eləyən yağ Japon oyun nömrə bir mühərrik yağıdır. Çox gözəl efirdi, minnətdarım, çox dəyərli insanlarla, dostlarla bir verişdəydim. Həqiqətən çox güldüm, çox dedik-güldük. Sən şarımızı öpürəm, var olun, əlləriniz, qollarınız var olsun. Bütün operatorlar burada da bir əziyyət çəkir. Evə çörək var, nə arasan, gizlənirsən, elə səhər şey. Öpürəm, minnətdarım, təşəkkür edirəm. Bilirəm ki, burada olacaq, daha şey yer yoxdur mənə. Sən oturmaq da fikrim var. Yo, bilirəm. Burada qal. Doğrudan da xoş oldu. Fikir verməyin, Elmədin gəzə bilər burada. Çox xoş oldu. Təşəkkürlər. 1 apreldə gülüş günündə Azərbaycanımızda sahib sesi bizi, gülüş adına bizi çağırmışsınızsa çox təşəkkür edirəm sizə, sənə layihə rəhbəri kimi ümumiyyətlə baxımlı kanalın rəhbərliyinə və gözəl dostlarımla çox maraqlı vaxt keçirdiyi çox əla idi. Zahidlə olan zarafatlarımız da lazım idi, çünki Zahid başladı. Zahid çoxdan da görüşmür, xasiyyətimi unudubdur ki, Fərda məndən əl çəkməz. Öpürəm səni Zahid. Və 1 apreldən, bugündən etibarən hər gün, bütün hər gün, ilk 10 günlükdə hamınızı səsləyirəm. Bütün kino teatrları oraya Gəncə, Naxçıvan və Sumqayıt da daxildir. Bütün kino teatrlarımız da var. Gedin, izləyin. Bəl. Çox möhtəşəmdir, tam səmiyyət mənə deyək. Canlı-canlı izləyib Elmətdin, o daha yaxşısın deyərsin yəqin. Çox səmimlik. Daha içdən deyək. Verin. Çox oldu. Pay verib dərdindən ölənlər kimi, buyur. Tam səmiyyət mənə deyirəm, getdik, mən böyük bir kollektivlə getmişdim, çox möhtəşəm idi. O hissi içində boğa-boğa, baxınlıq hissini, bəli, boğa-boğa. Ya, yaxdır, elə bir hissim yoxdur stand-up-la bağlı. Həqiqətən, həddindən artıq çox güldük, çünki hamısı onları yaşamışıq. O bir nostalgiya, bayaq dedi, 90-cı, 80-ci illəri getdik, dəydik uşaqlığa, hətta uşaqlığa. O yeni getmək, gənclik, cavanlıq bu devirləri yaşatdı. Çox möhtəşəmdir. Sadəcə olaraq, belə deyim, öz sırayətinizə bir saat, bir saat yarımlıq sırayətinizə zaman ayırın. Bunun üçün Fərdan konsertinə gedirsiniz. Mənim tamaşasıma verdiyim dəyərdir. O dəyərin də qarşılığını bugündən etibarən kinoteatrlarda gözləyirəm. Əminəm də və sizə inanıram, sizi sevirəm qadasın. İlk dəfədir ki, verilişdə bu qədər az danışan Rüfət Axındov. Bəli. Təşəkkürlər, qardaş. Bugün imkan vermədilər ki,
siz danışasız. Hanımlar çıkmak şartıyla. Musiki günü değil ki abi o tanışsın yani. Bir gülüş günüydü biz tanıştık yani de. Yok. Burada ne var ki? Yine de imkan vermiyor. Yine de imkan vermişsiniz. Rüfet Bey buyurun. Emeği olan herkese teşekkürümü bildiririm. Çok hoş oldum ben de. Verişim bu hissesini ister gülüş. Rüfet'in konak olduğu verişten kesip koyabilirsen mantajda. Aynı şeyler, aynı sözler. Gülüş günüz. Bugün ne oldu, ne yaşadın Rüfet? Sonuncu defa olsun ben. Çünkü gülüş gününüz mübarek olsun. Zeynep Esenli, sana uğurlar. Çok sağ ol Azim, teşekkür ederim. Sen bilirsen bir dost kimi, hem bir yerli kimi, senin her zaman ben yanındayım. Çok sağ ol Azim. Sen doğrudan da her şeyin en güzeline layık bir sənətçisən ve bir hanımsan. Çok sağ ol, teşekkür ederim. Var ol, ben sana çok teşekkür ederim. Her zaman sen de benim yanımda olmuşsan, desteği olmuşsan, teşekkür ederim. Bugünkü güzel verilişe göre çok maraqlı alındı. Hakikaten Ferda düzgün vurguladı ki, gülüş günüdür. Her zaman teki sizin kimi sənətkarlar bizim üzümüzü güldürsün. Biz sizin için çok darıxmışıq, səhnələrimiz de bilirəm darıxıb ve tamaşaçılar da darıxıb. İnşallah ki bundan sonra uzun illerine bizim üzümüzü güldürersiniz. İnşallah. Sağ olun. Leyla Hanım, teşekkürler. Uğurlarınız bol olsun. İndi Moskva'dan geldiniz, Azerbaycan'da faaliyet göstereceksiniz yoksa yine kaydacaksınız Moskva'ya? Burada da olacağım, orada da inşallah. Allah. Sen de bu arada gördüm, çok şad oldum. Tanışlığımız uzun illere bağlı. Uğurlarınız bol olsun. Bugünlük bu kadar. Eminim ki bugün A'dan Z'ye verilişini izleyerek zövk aldınız. Çünkü işlerinin peşekarları. Qonaq geldiler verilişte, ayak üstüne dayanan, bəli, gülüşü seven. Öpürüyü, sağ olun, İmkanla da görüşene dek. Sağ olun, teşekkür ederim. Bu adam olsa veriliş uzadacak, bitirmeyecek. Sizdeniz xeyir qalsın. Zahid Qubadlıya teşekkürümüzü bildiririk. Değerli musikçilerimize teşekkürümüzü bildiririk. Gəlin bura. İmkan vermediler, sən orada oturasan. Ferda kardeşimizden çok yoldaşlık eləmişik ve Azerbaycan hakikaten medeniyetinin bu qolu için çok elinden gelen işler görübdü. Zarafatı bir kenara koyduk, ona bizim zarafatımız belə var. Ona göre ben erkeleyip neyse zarafat elədim. Elbette. Çok Azerbaycanda, yani deyim ki, tapıntıdı bu kişi. Gedəcəksən çünkü teatr bakmağa. Mütləq gedəcəyik. Teşekkürler. Var, var olasan Zahid Bey. Bir yerde gidelim. Ha, bir yerde gidelim. Bütün musikçilere teşekkürler. Bugünlük bu kadar. Gələn hafta yine eyni saatte ve eyni mekanda görüşürük. Gecenin xeyrinin qonağı qalasınız. Helalik. Batı Göz Klinikasının həkimi, oftalmolog cərrah Gülşən Dikmənin baş sponsorluğu, Femina Xəzləri Galeriyasının xüsusi sponsorluğu, Japon Oil mühərrik yağlarının sponsorluğu ilə A'dan Z'yə baxdınız. Batı Göz Klinikasının həkimi, oftalmolog cərrah Gülşən Dikmənin baş sponsorluğu, Femina Xəzləri Galeriyasının və Nur Mobilyanın xüsusi sponsorluğu, Japon Oil mühərrik yağlarının sponsorluğu ilə A'dan Z'yə davam edir. Necə yerini bilir? Yo, çox sağ olsun. Bir dənə də qonaq gəlsa, mən durub gedəcəm. Bu yerdə xahişim var. Zahid Qubadlı, gəlin bura. Buyurun Zahid Bey, istəyirəm siz de orada eləşəsiniz. Elmədim bir... Onun mənim kimi kirvəsi var, bırak, gəl bura. Ay, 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 ay. Gəl bəri, ay, veriliş bizim umudumuza gedir. Gəl bəri, gəl otur, gəl bura. Ya, çox sağ olun. İndi necəsiz Zahid Bey? Şükür Allah, Allah yaxşı, necəsiz? Mən dedim, bəlkə biri efir vasitəsilə söylədi ki, bir yana qonaq gəlsən, mən gedərəm. Ona görə dəvət elədim sizi. Bir yana gəlsə yerdən oturam. Yox, rahat. Mənim üçün də yer yoxdur, əslində qalsa. Xahiş eləm, mən də orada əyləşim Zahid Bey ilə danışmaq üçün. Ha, demək, necəsiz? Sizi yerə qoyma, abi. Ha, necəsiz Zahid Bey? Bak bugün bu da 1 apreldir, gülüş günüdür, təbəssümdür. Ferda ilə deyilər maraqlı hadisələr olub. Ferda ilə 2 apreldə olsa, 3 apreldə olsa. Doğrudan almış deyirəm bu elməkini. Kardeş gel bura, gel bura. Rüfət ilə əlaqə saxla gör, gəlir abi. Rüfət ilə əlaqə saxla gör, çıxıb. Rüfət öz-özündən çox danışan adamdır. Deyir bunu deyim, içərdəki deyir ki, yox, lazımdır, qoy qalsın. Rüfət içərdən danışmanı çox şən idi, deyib ki, o içərdəki bunu qurutdu, söndürdü. Toylarda da son vaxtlar, oxuyum, oxumayım. Bir ay, sanki sorumlu. Zahid Bey, gülüş günündə eşitdim Ferda ilə Moskvada. Çox yoldaşlığımız olubdu, yəni 1 aprel olmasın, 2 aprel olsun, mavi olsun, Ferda olan yerdə. Olan yerdə həmişə həqiqətən gülüş olur, əfalıya olur. İndi fərq var ki, pencəyin qolu yadda çıxıb. Pencəyin qolu yoxdur, indi bir fərq var. Ona görə ki, hər adamın öz yeri var. Bir keçəyə var. Ay Ferda, qardaş. Adama qurban olduğum ağzı boş qalmasın deyə klarnet kimi istedad verib ki, bu adamın ağzı boş qalmasın. Dur keç klarnetini çal, Zahir. Rüfət ağında belə pencə, yoxsa belə pencə?
Eladır, Serdar'ı dinleyirəm mən, ümumiyyətlə. Məndə belə bir qayda qanun var ki, haydi, Rifat. Böyük danışanda kiçik qulağı asar. Varlı danışanda kəsib qulağı asar. Mən nə deyim siz, bir danışırsınız da. Yo, varlılar həmişə soyuq qaldı pencəyə, qaldı pencəyə. Fərdan özünə məxsus çox gözəl geyim qarderobu var. Aha, təşəkkür edirəm. Və bu da onun stilidir və bu da ki, normal geyinib gəlir, yani rahatdır. Bizim kimi giyinsədə rahat ola bilməz. Fərdə sağ olsun, meydan sulayıb. Yəni Fərdan alqışlayır. Fərdə yoxsa Elməddin? Şovdur da abi yani. İkisi də Fərdə deyəndə Elməddin gəlir gözümü qabağında. Tərəzi görmürəm. Fərdə deyəndə Elməddin gəlir, Elməddin deyəndə Fərdə gəlir gözümün qabağında. Müğənnilər danışmırlar. Yox abi, aparıcı yoxdur. Aparıcı olsa çox maraqlı gəlir. Bəs siz necə danışırsınız? Gəlin belə şeysə 5 dəqiqə aparım. Aha. Sonra aparıcı aparıcılıq olacaq sənə. Ma belə. Buyur bura gəl. Bir tane tam tam tam. Bir tane şey daha. Bir tuş verin. Bir tuş. Da na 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 na. Möhtəşəmsiz, eşq olsun. Bir daha qonaqlarımızı salamlayıram. Zahid siz daha yaxşı deyilə bilərsiniz. Yox, bəli, həqiqətən, ensemble tamamlanır. O arada bayaq əlavə notlar eşitirdim, oturmayan notlar. İndi başa düşdüm ki, hə, müəllimlə qaynaqlanır. Meydan Feyyə Elməddin Cəfərov. Sağ ol, sağ ol, təşəkkür edirəm. Bəli. Başladı. Somaqda, trenddə maşallah, maşallah trenddə siz baxırıq. Axırınızda trenddə nə vaxt düşmüşsən, Rüfat? 40 ildir. Heç trenddə düşməm. Doğrudan, o olmadı, qismətdə o olmadı. Rüfat, ümumiyyətlə bilirsəm trenddədir. Ha, ümumiyyətlə bax, trendin nə olduğunda. Bu yaxınlarda bilmişəm, sözünə haqqı. Deyəcəm, haradan bilmişsin? Yəni, YouTube-da da filan birincidə olursan da belə bir şey, düzdür mədəm? Sosial şəbəkələr çox varmı? Sosial şəbəkədə sənə varmır, onda. O qədər, o qədər də belə sizə deyəm ki, belə kübar danışırsan, biraz dolanışıqın düşünlərlə danışıqın da düşünlər. İllər gəldiyiniz belədir. Varmıram. İnanmıram. Zaten. İstədim Elməddin olum da. Təvəqqə eləyirəm, rica eləyirəm. Mən görsəm, mən özüm ola bilməm. Sən hara düşün mənə sənə yəni. Bəyənirsiniz mi köhnə kəndsləri? Qoca kəndsləri bəyənirsiniz. Rüfət Nifasını, Fərdan çıxışın sadını bəyənirsiniz. İndi gündə hepsizsiniz. Rüfətdən də biz çoxdan tanışıq. Zahid bəyənə də çoxdan tanışıq. Hər birisinə hörmətim var. Zahid bəyənə də. Toyda olmuşuq belə, ancaq eşyəli ilə birlə. Zahidin yeri orada o qədər narahatdır, yatacaq bir anda. Hə, amma belə yox. Yuxa aparacaq onu. Sənətkarımızın yatmaqla problemi yoxdur, elə orada da yatmışdı, Allah'a qurban olsun. Rüfətinin bir mahnısı var idi. Çox-çox xoşuma gəlmişdi. Biraz bəkir. Qəlb evimdən çıxdı, getdi. Hə, qəlb evimdən çıxdı, getdi. Biz olsa təmbirə verir. Hala oldu sənə. Hələ özü də oxu da, əla oxursan, əla oxursan. Yox, sizə, mən Fərdan bu verişi bir mahnı oxuyam.
Teşekkür ederim. Bizi doğrudan o illere apardın Fethi Axundov. Teşekkür ederim. Talebeli illerine. Aprelin birinden bugünden bütün kino tiyatrlarda mənim stand-up'ıma qulaq assanız, bu mahnıdan aldığınız təsiratın 70%-ını alacaqsınız. İnşallah. Həm bugün texnologiya, həm keçmişdə yaşananlar, nostalji də var, müasirlik də var. Hər şey var içində 70 dəqiqə. İstədiyiniz insanı götürüb gedə bilərsiniz 12 pluslu. Dayala. Ailəli xanımınızla, dostunuzla, rəfiqənizlə. Onda gəlin belə elə, bu komanda elə, bu burada olan hər kəs. Bərabər gedəyin. Olar. 1, 2, 3, 4, 5. Bəs salam. 5 nəfər gedəyin. Yox, mənə görə 1, 2, 3, 4, 5. Zaten dur çekelim. Zahit sen pis karalanmışsan görsen pardon. Sen de tərəfin vermir, Elmədin tərəfin vermir gördüm. Beyanlarımda acılamaq istemedim. Biraz yaş var, münasibət çat var. Yani pencəyə qalan da. Sen bura heç nəsiz gəlmir. Sənə pencəyə bax abi. Kardeşim, pencə bir olur. O pencəyə de mənim evde bir sənə qədər. Tam sen mi deyim? Rüfətin kendi pencəyə kostüme bakanda biz hamam xalat için bir şeyde geldim. Gördün yani tam olarak Elmədin dedim. Mən o kadar acılamaq istemedim seni. Ben öz payma dedim. Sadece ağaca keçirdi bir pencəyə. Kimi deyirsən? Kimi deyir o? Nə dedi o? Nə dedi, nə dedi? Sən ola nə dedi? Pencəyini ağaca keçirdi. Hə, məni deyir. Bilmirəm ki. Bak görsən. Belədir. Bu adamın işi klarnetdir. Fərda, sizi dəvət edirəm bura. Mikrofonları götürün. Zahid bək, canlı ifa olacaq. Başımdasın bulutlu. İçimdəsin ey umut, umut. Diyorsun ki beni unut, unutamam asla seni. Başımdasın bulut, bulut. İçimdəsin ey umut, umut. Diyorsun ki beni asla seni unutamam, asla seni. Teşekkürler. Teşekkürler. Koymadın ki okuya. Abi hara gel, rak şuaya herhalde öz yer var kardeş. Rüfət Axundov, necə oxudular bu? Fərda. Mən Fərdanın da Elmətin oxumağını çox dinləmişəm. Bəzi oxuyanlar var ki, onlardan da yaxşı oxuyurlar. Şimdi çox bəzi Fərda, Fərdanın hələ 20 il bundan qabaq özünə məxsus gözəl ifası var idi. Gözəl də. Gözəl də, gözəl var. Hətta mən indiyə kimi yanımda da Fərdə bir də zəng edim. Biz vaxt vardı tez-tez görüşürdük. İndi şükür Allah indi böyümüş eləmiş, hərəkətlənən öz işi var. Dedim Fərda biz toya filan girişdi. Dedi ki, Rüfət necə olacaq orada oxuyacağam. Dedim aparıcı. Dedi, yox, oxumaqla bu qiymətdir. Bəli. Aparıcından bu qiymətdir. Dedim yaxşı Fərdə deyərəm. Yəni gördün, Fərdanın gördün ki mən o vaxt haqq eləmişəm. Yəni Fərdan o vaxt mahnısı çıxmışdı. İndi danışa bilməyəndən oxuyur abi. Dəvət elədi, həm aparacaq edəm toyda oxudu. Yəni Elmətdin də Fərdan da oxumağını. Yox, mənim oxumağım zəb yoxdur. Elmətdin oxuyan olmayıb ki yəni. Yox, mənim oxumağım zəb yoxdur. Mən də onu deyirəm. Mən o vaxtı getdim. Sağırsız mənə şumluğa dalınıza çay görürsünüz. Mən asfalt yolları normal gedirəm. Mənə qamışlığa salmayın, xahiş edirəm. Dünən TikTokda canlı açıb Fərda. Və dönüb deyir ki, mən ayın birini gözləyirəm. Birindən bir neçə müddət dedi. 10 gün. İlk 10 günlük. İlk aprelin birindən 10-una qədər. Bəli. Bir vaxt, bir məlumat gözləyirəm. Bəlkə ondan sonra bu sənətdən ayrıldım. Bəli, bəli. Yəni, əməli də izləyib ha səni. Əməli izləyirsən. Yox, yox, mən izləyirəm. Biz Fərdanı illərdir tanıyırıq. Mənim ailəmin məclisində belə aparıcılıq edən insandır. Yəni Fərda bizə doğmadır səndən fərqli olaraq elmədir. Buyur qardaş, niyə? Yox, bu küskünlük falan da deyil ha. Yəni yenə deyirəm. Tamam, konsert eləyirsən, görsən bilet satışı ürəyin istəyən kimi getmir. Başaşdın. Deyirlər, hamı yerində imkan məsələsi var. Biz də o qiyməti özümüzdən ayarlamırıq ki, birincisi salonun xərcləri çıxmalıdır, çəkilişin xərci çıxmalıdır, səs sistemi, hamısı eyicli falan filan. Onun üzərindən deyirlər ki, konsertə gələnmədik, canlı izləyənmədik. Qoy YouTube-a baxaq, havayı da mən onu oraya yükləsəm bəs mənim çəkdiyim xərclər necə olur yəni. O baxımdan da hər kəs gedib izləyə bilsin deyə kinoteatra üst tutduq. Kinoteatrda bugündən etibarən yaxın 10 gündə, yəni onun nə qədər müddət qalacağı
bu 10 gün ərzində bilinəcək insanların marağından. Yaxşı. Yəni orada da onu da izləməsələr biz vəssalam mən stand-up-dan ümumiyyətlə tamamilə üzüləşəcəm. Ya Allah Allah xeyriniz versin də yəni bir də yəni o həyəcana, o narkosqaya daha girmək istəmirəm. Düzdür 16-17 ildir stand-up-la məşğulam. Yəni ona görə bu mənim son kinoteatra çıxış nöqtəmdir stand-up. İnşallah ki izləyəcəklər mən əminəm sevənlərimizə və bir növdə stand-up-ın məşhurlaşması üçün eləyirəm. Bundan sonra da məşhurlaşmayacaqsa yəni ona görə bəsdir. Yonsuz kim var səndən başqa bunu edən professional peşəkar? Var yəni. Ya Azərbaycanda var. Sən peşəkar kimi deyirsən yoxdur amma adamların özündən soruş. Necə Fərda kimi gəl stand-up-ı mən gətirəcəm. Fərda əgər belə bir küskünlük deməyək. Küskünlük deməyə olsa, nasıl bir film çəkəcəyik? Çünki təkrarı yenidən xod yazıb. Mənim anam bir il əvvələ kimi məndən görüntülü belə danışırdı. Oğlum, necəsən? Məni görürsən, oğul. Mən səni görürəm. Deyirəm, sən məni görmürsən, sən məni güdürsən. Oğlu evləndirirlər ki, kişi olsun. Sonra imkan vermirlər kişi olsun. Hələ xəstəliklərimiz var. Su çiçəyi, qızılca. İt dirsəyi var, it dirsəyi. Söpümüz var bizim, söp. Ay xala, bir buna bax. Götürdü belə. Dur, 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 dur. Uşağa baxırsan, xalaya baxırsan, bu balaxanı zibirliydi. Qardaş, bu nədir? Üç oğlu Messi-dədir, dördü də məndədir. Mən Messi-ni bir dəfə çöpdə görməmişəm, mən hələ çöplədirəm. Anaların bir 360 çimdiyi vardı, yadınızda mı? 360 dərəcə idi o. Ne o da şık buradan tuttu. Saniye vurdu bıraktı. Kışkırtı topuktan gəlirdi. Ayaklar yerden üzüldü, tutup koyur diyerek ki, uut səsi. Ne bu? Uut. Bak, bunu udmaq lazımdır. Seni gördüğüm zaman hayat sanki son bulur. Gözlerine bakınca dünyalar benim olur. Susma gönlüm sen söyle. Haydi gönlüm sen söyle. Aşkımı sevgiliye, derdimi sevgiliye. Haydi söyle. Onu nasıl sevdiğimi haydi söyle. Rüyalarda gördüm haydi söyle. Uykusuz gecelerimi haydi söyle. Haydi söyle. Onu nasıl sevdiğimi haydi söyle. Rüyalarda gördüm haydi söyle. Uykusuz gecelerimi haydi söyle. Batı Göz Klinikasının həkimi, oftalmoloq cərrah Gülşən Dikmənin baş sponsorluğu, Femina Xəzləri Qaleriyasının xüsusi sponsorluğu, Japon Oil Mühərrik Yağlarının sponsorluğu ilə A'dan Z-yə başlayır.
akşamın xeyrinin qonağı olasınız. Zahid Qubadlını, dəyərli musiqiçilərimizin hər birini salamlayıram. Bugün möhtəşəm bir Adan Zeyə verilişinin şahidi olacaqsınız. İlk qonağımı istəyirəm dəvət edəyim. Azərbaycanın ən yaraşıqlı aktyoru gəlir. Azərbaycanın ən yaraşıqlı aparıcısı gəlir. Elməddin Cəfərov gəlir, buyursun. Hoş gördük, təşəkkür edirəm. Çox sağ olun, necəsiniz məlim? Maşallah, yaraşıqlı xoşunuza... söhbət qurmuşsunuz. Belə də xoş gördük sizlər də, xoş gördük. Məlim, bizim... Xoş gördük, yazdamışsınız. Biz hər gün çalışırıq ki, bəli, sizin kimi aparıcılıq edək, sizin kimi danışa bilək, bəli, sizin kimi güzgünün önündə saçımızı darayırıq ki, belə yaraşıqlı olaq. Bəli. Bir rahatçılıq verir. Bir rahat ol, hər şey haladır. Belə işte ən vacib sərbəstindir. Bir rahat ol, həyat sal. Üzr istəyirəm, Zahid bəy, Elməddin bəy gələndə niyə bir musiqi ifa eləmədiniz? Zəhmət olmasa, bir də, bir də, yox, hara gedir? Heç olmasa burdan gəlim də. Burdan, burdan mənim, burdan. Bəl! Təşəkkürlər, buyurun. Adamlar mənim təqdimatımdan toy tuturlar, Allaha qurban olun. Siz beləsiniz, normaldır. Sizin ümumiyyətlə əliniz açıq olub hər zaman. Çox sağ olun, təşəkkür. Ruzulu, bərəkətli adam olmuşsunuz. Var olun, təşəkkür. Üzə salırsan, amma üstümdə pul yoxdur. Oldu, əlaqə zəngləyəm, məhəbbət qonaqlarımızı dəvət edək. Gəlin bura, gəlin bura. Bizdə kart da var. Bəli. Yəni, kartla da ödənişinizi eləyə bilərsiniz. Yox, haqq, elə şeyə Fərda yaxşıdır. Fərda, yəni əl açıq adamdır. Sağırsaydım bu verilişə, gələrdim burada xəstəyərdim. Tap, tap, tap. Kaş çağırardın da bu gün. Hələn bilməməz, bəlkə gəldi. İndi düzdür, bizim dostumuz Fərda Xudaverdiyevlə əlaqə saxlayıb. Deyir ki, qardaş, mən hər adamdan efirə çıxmıram. Özün qoruyur da, öz çəkisini sağlayıram. O mənəm, heç səmmiyyətə gəldim bura. Heç Allah'a qurbanım, Fərda ilə çox yaxın dostuq. Mən sizin səmmiyyətinizə inanmıram. Mənə Fərdanı inanmadım. Mən də sizin dostluğunuza inanmıram. Növbəti qonağımızı dəvət edək. Rüfət Akundov gəlir öz ifası ilə buyursun. Söhbətdaşım Bakının kəndlərinə Tarixdə iz buraxan Qədimi yerlərinə Fərqi yox mərdəkan Şumalan nardaran Hamısı Bakındır Dolma məkanındır Zirə digər nomxanı Yada sal türkanı Yanında hırsanı Hamısı Bakındır Millətim azəridir, bakılılar hünərlidir Soruşsalar haramsan, edən bakılı balasısan Millətim azəridir, bakılılar hünərlidir
milletim azeridir. Bakılılar hünerlidir. Soruşsalar hanımsan, denen bakılı balasısan. Milletim azeridir. Bakılılar hünerlidir. Soruşsalar hanımsan, denen bakılı balasısan. Milletim azeridir. Bakılılar hünerlidir. Milletim azeridir. Bakılılar hünerlidir. Bəli, Azərbaycanlıların hər biri hünərlidir. Rüfət Axundov, xoş gəlmişsiniz. Doğma Azərbaycanımızın bütün bölgəli bizlər üçün əzizdir. Maşallah olsun, var olsun qalib xalqımız. Təşəkkür edirəm. Orada 5 dəfə görüşmüşük. Çox sağ olun. Yəni, doğrudan bu nə qeyri-səmimiyyətdir. Amma bilir ki, siz orada kulistə görüşmüşsünüz, səhnə arxası. Mən biraz oynadım, alındıra bilməni. Nənə məcburdur. Nənə atoma, amma aparıcılıqda, vaktiyorluqda alındırırsan, əsas oldu. Bu bütün... Bilmirəm, ironiyadır ya, içdən deyirsən, amma hələ ki edirsən də. Qövəliş biraz qılmışsan. Rüfət Axundov, xoş gördük kardeş. Təşəkkür edirəm. Uzun illərdir düzdür, Elmətini görmüşəm, amma səninlə çoxdan da görüşmədim. Verilişi xeyirli olsun. İnanam ki, verilişimiz çox möhtəşəm, yadda qalan olacaq. Ay Rüfət bəy, deyirlər ki, Azərbaycanda çox zəngin sənətçilər var. Yəni, bir zamanlar deyirdilər, Azərbaycanın ən zəngin sənətçisi Cavanşir Məmmədov. İndi amma deyirlər, gəlb Rüfət Axundov keçib onu. Düz söhbətdir, yoxsa yox. Bizim gözümüzdə yox da, sadəcə sual veririk. Cavanşir Məmmədov indi də Respublikanın əməkdar artistidir, zəngin adamdır. Mənim dostumun atasıdır. Ona böyük hürmətim var, sənətinə böyük hürmətim var. Mən əli heç kimə moyandı. Amma belə zəngin olaraq pul, para çoxdur mu? Yox, yox, yox. Azdır. Sadəcə adınızı çıxardırlar. Kim nə deyir, hörmət yanaşırım bütün fikirlər. Əsas odur ki, bizim haqqımızda danışırlar. Vay o gündən ki, danışmasınlar. Eşitmişsiniz bu zənginliyi ilə bağlı, yoxsa xəbərin yoxdur? Rüfət, belə deyirlər ki, sağdır, normaldır, elə haqqında danışırlar, belə bir şey. Zəhmət olmasa, mənə məlumat gəldi. Əgər Fərdə gələcəksə, mən indən ora keçir. Gələr, hər ay, da məni qabaqladım. Özü bildim, niyə? Çünki mənə anında məlumat söylədilər ki, Fərdə Xudavirdiyev gəlirsə, başda oturmalıdır. Elməddin aşağı başda otursun. O anında eşitdi. Gəlin bura Zəhmət olmasa. Nə peşində valla. Gəlin bura. Bu şəraiti yaradırıq sizin üçün. Məhz Adan Zeyev verilişində. Siz Fərdə Xudavirdiyevi dəvət eləsiniz verilişə. Səhniyə Azərbaycan stand-up'ının bir nömrəli və ən əsası əslində stand-up Azərbaycanda yaşadan insan və son vaxtlar ard-arda konsertləri ilə stand-up'a yenidən nəfəs verən insan mənim 25 illik dostum, qardaşım, həmkarım Fərdə Xudavirdiyev. Darıxma, darıxma, Zahar. Öz... Səs rejissoru kimi gəlib verilişə başa sonra. Özümüzü, yox, yox, yox. Bu təqdimatı əslində sən eləməli idin, Elmətin elədi yenə. Dün bəlkə çıxardarsan, mənlə oturasan orada, Elmətin. Necəsən, nə var, nə yax? Mən də otura bilərəm orada. İşləri necədir? Şükür, yaşlıq. Sən kənarda başqasan, efirdə başqasan abi. Necəyəm kənarda, burada necəyəm? Kənarda bilirsən axı biz necəyik. Hı, necə? Daha səmimisən, daha rahatsan. Burada niyə belə? Hayır, burada qonaqsan. Keç otur, qardaş. Çox şərait yaradanda belə danışırsınız. Keç otur, xahiş edirəm, keç otur. Görürsən, bax, ona görə o mikrofon çıxıb o adama taxılmalı. Olmaz belə şeylər. Xahiş edirəm. Uşaqlıqdan sizin fanatınızıq. Ya siz qocasınız, biz gəncik. Yəni doğrudan özünü gənc hesab edirsən ki. Mən bir yan danışma, bir dənə xahiş edirəm. Buyurun Fərdə bəy, necəsiniz? Bax, bayaq deyirsən ki, qonaqlara biz onsuz da çöldə danışdıq da. Bəli, sözsüz. Bu nə qeyri-səmiyyətdir? Bax, indi aparıcı olan buna qeyri-səmiyyətdir. Bir çöldə görüşdük. Mənim əhvalımı da bilirsən. Aha. İçəri girəndə nastroyeniyamı da gördün yəni. Əlasan. Hər şey əladır. Tamaşaçıları salamladı. 1 aprel. Nə qədər öyrətmək olar? Dünya gülüş günüdür. Bəli. 1 aprel günü ondan zarafatlar hamısı çox səmimi qəbul olunmalıdır. Aktyorlar bir arada olanda Rüfət Axundov kimi sakit adam heç bir zaman... Bu saat bu da özü deyil, bildin necə? Mən bu adamı tanıyıram, bu adam özü deyil. Aprelin biri iki dəfə açıqlayıram. Rüfət Axundov həyatda çox şən adamdır. Çox deyib gülən, çox yumor sevən adamdır. Mən gözlürüm, söhbət edirsən, sana eləyim. Mən müdaxil eləyim. Demirəm indi müdaxil eləyə, eləyə dəməsən, çünki burada başqa çapda söhbətdə. Öpürəm, sən amma çox deyib gülən adamdır Rüfət. Məni yol yoldaşı olanda tanıyırsan da insanı. Növbəti qonağımı dəvət edim ki, bir aramızda bir xanım olsun. Bu ciyar axşamıya bir gözəl xanım lazımdır. Zeynəb Həsənli gəlir öz ifası ilə, buyursun.
çiçeklerimi dökeyim. Bir eğil bir yanağından öpeyim. Çok sağ ol. Kara kız. Çok sağ olun, teşekkür ederim Ferda Bey. Kara kız, kara kız, nasılsın? Kara kız, çok yakışıyam. Dostlar da gördüm, daha da yakışı oldum. İnşallah ki veriliş boyunca çok yakışı olarak. Verilişimizin baş sponsoru Batı Göz Klinikasının həkimi, oftalmoloq cərrah Gülşən Dikməndir. Eynəkdən azad olmaq üçün Eksmir lazer texnologiyalarının ən son növü olan Smile texnologiyası məhz Batı Göz Klinikasındadır. Quru göz sindromu olmadan, ağrı yaşamadan eynəkdən azad olmaq istəyənlər Gülşən Dikmənə müraciət etsinlər. Hal-hazırda Smile texnologiyası ilə icra olunan əməliyyatlara 40% İndirim var. Dünyaya eynəksiz baxmaq istəyən insanlar Gülşən Dikmənə müraciət edin. Batı Göz Klinikasından yaxdı. Toran bizə müraciət etdiyi zaman başqa mərkəzdə tam 8 dəfə əməliyyat olmuşdu. Bu 8 əməliyyat sol gözündə icra olunmuşdu xarici çəpi səbəbiylə. Çox böyük dərəcəli xarici çəplik var idi. Əməliyyat zamanı aşkarladıq ki, daxili əzələ sol gözdə tamamən itirilmişdir, yoxdur. Bu səbəbdən də hərəkət məhdudiyyəti var. Bayır əzələyə gerilətməklə yanaşı, daxili əzələnin funksiyasını üzərinə götürmək üçün üst və aşağı düz əzələdən daxili əzələnin yerinə köçürmə əməliyyatı elədim. Və bu köçürmə əməliyyatından sonra 6 ay ərzində həmin əzələnin funksiyasını öz üzərinə götürərək gözün hərəkətini bu əzələlər bərpa edəcək. Rahat, keyfiyyətli. Gözəl mebellərin ünvanı Nur Mobilyada. Qızlarını köçürdən analar. Cehizi yalnız Cehiz kampaniyası olan Nur Mobilyadan əldə edin. Nur Mobilya, səndən yaxda. Verilişimizin sponsoru Japon oyun nömrə bir mühərrik yağlarıdır. Nəinki paytaxtda, bütün bölgələrimizdə Japon oyun yağlarından əldə edə bilərsiniz. Hansı avtomobili istifadə etməyinizə baxmayaraq, siz Japon oyun yağlarından istifadə edin. Çünki həm cibinizə, həm maşınınıza ən sərf eləyən yağ Japon oyun nömrə bir mühərrik yağıdır.